Ötən illərdən fərqli olaraq bu il tikinti bazarında durğunluq müşahidə olunur. Əməkdaşımız Aygün Şirinova tikinti materiallarının satıldığı bazarlardan birində olub və qiymətlərlə maraqlanıb. Saat indi bu dəqiqə 12-nin yarısı hələ də süftə yoxdur. Söhbət tikinti materialları bazarından gedir. Əvvəllər yay mövsümündə müştərilərlə dolub daşan bazar indi alıcı üzünə həsrət qalıb. Tikinti materialları bazarı durğunluq dövrünü yaşayır. Qiymətlərin aşağı düşməsinə baxmayaraq satan çox, alan isə demək olar ki, yox dərəcəsindədir. Satıcılar deyir ki, tikinti materialları heç vaxt belə ucuz olmayıb. Adətən bu aylarda qiymət artımı müşahidə olunurdusa, indi elə deyil. Bir çox məhsulların qiyməti 2 dəfəyə yaxın aşağı düşüb. Ən çox ucuzlaşma taxta və diqdədir. Taxtanın bir kubu neçəyədir? 290 manat, 280-290 manat. Bəs 3 ay əvvəl neçəyədir? 350 manat. Keçən il bu vaxtı 480 manat idi. Keçən ilə bu vaxt, bu günə qiymətlər 50-50-yə düşüb aşağı. İstər dikt, istər taxtada. Keçən il bu vaxtı 48 manata olan dikt, indi bu dəqiqə 18 manatadır. Dam örtükləri də xeyli ucuzlaşıb. Qiymətlər yenib, müştəri yoxdur. Neçədir qiyməti? 7 manat 50 qəpik, 8 manat normal mallar, 8 manat 50 qəpik. Vaxt vardı 11 manat idi, müştəri çox idi, indi müştəri yoxdur. Bazarda zavod istehsalı olan armaturun tonu 1100 manata düşüb. Sex istehsalı olan armaturun tonu isə 890 manata təklif olunur. Əvvəllər 30-35 qəpiyə satılan kərpici isə indi 20-23 qəpiyə almaq mümkündür. Bazardakı qiymətlər alıcıların ürəyincə olsa da, onların sayı tək tükdür. Kərpic almağa gəlmişik. Qiymətdə necədir qan eləyir? Hala, hala, yaxşıdır. Ekspertlər tikinti materiallarının ucuzlaşmasını Rusiya-Ukrayna müharibəsi ilə əlaqələndirirlər. Belə ki, indi Rusiya və Belarusdan ölkəyə daha çox məhsul gətirilir. Əsas səbəb bu, bilirsiniz ki, Rusiyadan yəni, taxta və dik materialları gətirilib. Rusiyanın digər ölkələrə ixrac edə bilməməsi, Azərbaycanda isə bu ixracın mümkün olması. Yəni, təbii olar, sahibkarlar istənilən qədər taxta və dik materialları, taxta materiallarını gətirə bilirlər. Və onunla paralel həm də dəmir məmulatlarını da gətirə bilirlər. Ümumən bazarda demək olar ki, stabillik və bolluq hökm sürür. Yəni, məhsulların ümumiyyətlə çox olması, tələbin isə bir qədər yəni, əvvəlki dövrünə müqayisədə aşağı olması qiymətləri demək olar ki, stabil saxlamağa imkan verib. Bir sözlə, əsl ev tikdirmək və təmir etdirməyin vaxtıdır. Aygün Şirinova, Namiq Ağayev, İTV Xəbər.